Əziz xalqım, bugünkü mövzumuz 29-undakı keçirilən Qarabağa azadlıq mitinginə əlaqədədir. Bu mitingi təşkil edən şəxslərə öz minnətdarlığımızı bildiririk. Çox sağ olsunlar ki, belənçi mitingləri həyata keçirdilər. Biz də gəlmişdik Şirvan şəhərindən mitingə, orada öz Qarabağ qazi dostlarımızla rastlaşdıq, Qarabağ əlillərini gördük və arzu eləyərdik ki, belənçi mitinglər tez-tez keçirilsin ki və Azərbaycan xalqı, Azərbaycan milləti, Qarabağ qaziləri, qaçqınlarımız, didərginlərimiz və Qarabağ əlilləri toplum şəkildə gəlsin, çox şəkildə gəlsin, toxluq yaradaq ki, bütün dünyaya car çəkə bilək ki, Qarabağ torpağı bizimdir. Qarabağdan ermənilər çəkilib geçsinlər, Qarabağı azadlıq istəyək. Bütün dünyaya biz bunu bildirmək üçün yenə də çox gəlmək lazımdır. Çox gəlmək lazımdır. Toplum şəhərdə gəlmək lazımdır. Rayonlardan gəlmək lazımdır. Biz Şirvandan haradasa 7 nəfərə qədər getmişdik. Gəlmək lazımdır. Belənçi mitinglərdə, Qarabağa azadlıq mitinglərində iştirak eləmək lazımdır. Yenə xahiş edirəm Qarabağ əlillərindən, Qarabağ qazilərindən, Qarabağ didərginlərindən, hamı gələn şəxslərdən çox-çox xahiş edirəm ki, indi yenə də dostlarına, tanışlarından irəlidəki miting xahiş eləsinlər ki, çox toplum yaradaq, toplum, çox kütləni çox yaradaq ki, dünyaya car çəkilsin ki, Qarabağa azadlıq istəyirik biz, Qarabağımızı istəyirik biz, torpağımızı istəyirik biz. Yenə də öz təşəkkürümü bildirirəm bu Qarabağa azadlıq mitingini təşkil edən şəxslərə, Akif bəyə çox minnətdarlığımı bildirirəm. Çox minnətdarlığımı bildirirəm ki, belənçi mitingləri həyata keçirdi, bütün dünyaya car çəkək ki, Qarabağ torpağı bizim, Qarabağa azadlıq istəyir. 25 il döyüzdük, bəsdir ki, bizim qaçqın didərginlərimiz də öz yurd yuvalarına qayıtsınlar. Abşizitlərdə yaşamasınlar, məktəblərdə yaşamasınlar. Öz yurd yuvalarına qayıtsınlar, öz əsil nəsillərinin qəbirlərini ziyarət eləsinlər. Allahın köməkliyi ilə, Allahın səbri ilə, Allah qorusun, inşallah Qarabağımız da azad olar. Yenə də təşəkkürümü bildirirəm bu mitingi təşkil edən şəxslərə. İskəndər bəyə öz təşəkkürümü bildirirəm. Yaxşı təşkil olunmuş miting idi, var idi, millətimiz əyaqdadır, millətimiz var idi, Qarabağ qaziləri var idi. Dostlarımızdan gördük, Qarabağ əlilləri var idi, Qarabağ əlillər cəmiyyətinin sədirləri var idi. Bəli, çox gözəl, bütün mitinglərdə iştirak eləmişəm. Bu dəfəki mitingdə yeni adamlar çox idi, çox idi. Başqa müxalif partiyalardan da insanlar çox idi. Allah qoysa bu mitingin davamı olar, yenə də Allahın köməkliyi ilə gələrik, iştirak eləyərik. Qarabağın azadlığına qədər ya azad olunsun, hakimiyyət tərəfindən eləsinlər, ya da ki, Allah Məhəmməd yayılır. Özümüz Allahın köməkliyi ilə azad eləyək. Qarabağdan olan qaçqın didərgin qardaşlarımızı, ana bacılarımızı öz yurd yuvalarına qayıtsın. Bəli. Bütün Azərbaycan xalqına müraciətimiz nədir? Bu miting nədir? Bu mitingin bizə xeyri nədir? Bu miting elə bir şeydir. Miting Azərbaycanın azadlığı uğur üçün bütün Dağlıq Qarabağ bölgəsində 88-ci ildən bugünkü günə qədər, bu topxana müsibətindən bugünkü günə qədər. Artıq özü bilirsiniz, topxana gəldi, Qarabağ oldu hopxana. Topxana nədir? Topxanadan başla, dərs söhbət. Bugün bütün Azərbaycan xalqına bizim müraciətimiz, yəni eşitdirirlər, görürlər, danışırıq.
bu gün azadlığın Azərbaycanın azadlığı uğrunda döyüşən hər iki yoldaş, həm milli ordunun əskəri, həm daxili sazların daxil qoşulan əməkdaşı, hər ikimiz də gizir işləmişik, gizir vəzifəsində daşımışıq. Yəni ilk dəfə yaralanan və qulağımızdan qan tüyəlan, belimizdən zəhər. Yəni, bu söhbətləri biz dəfələrə demişik. Bu miting nədir? Bu miting Azərbaycanın azadlığı uğrunda bütün Dağlıq Qarabağ böyük biz müraciət edirik ki, bütün xalqımıza əsasən 1 milyondan çox qaçqın Azərbaycandır. Didərgin evindən, eşiyindən. Bunlara biz müraciət edirik. Dağlıq Qarabağ artıq yerlərin deyil. Dağlıq Qarabağ bizimdir. Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz bir hissəsidir. Biz Şirvan sakinləri, biz Şirvan Araz, Eyvaz, yəni biz ilk dəfə də yəni burada forma giyən yoldaşlarımız Azərbaycandan sonra torpağından sadanımızı qoyan həm vətənlərik. Yəni biz vətən, biz vətən sevgisi var bizdə. Vətən həsrəti var bizdə. Bu vətən bizimdir. Dağlıq Qarabağ bizimdir. Dağlıq Qarabağ bizim olaraq qalacaq. Bu günləri 29-da biz yanlış etdirilən mitingdə bizim müraciətlərimiz o qədər getdik. Yəni müraciətlərimizdə tamaşa eləyən var, qulaq asan var. Yəni biz canımızdan, qanımızdan sarı keçməyə hazırıq. Keçmişik də. Müraciət edirik. Bunu bütün Dağlıq Qarabağda 88-ci ildən müharibə dayanana qədər bütün Dağlıq Qarabağ boyu forma giyən oğlanlar bilir. İgid əsgərlərimiz bilir. Milli ordanın şəxsən şüurları, oğulları var, bilir. Görüb, götürüb. Mən sizə müraciət edirəm. Mən özüm şəxsən Afqanistan balıqlarından yaranmışdı. Bizim Daşkəsənin Zibilən kəndindən mən Sərdar Həmidov icra hakimiyyəti işlənə qədər. Bizi çox gözəl qarşılayıb. Tərtərdə bizi yəni Sərdar Həmidov çox gözəl qarşılayıb ki, Əlibaramı şəhərindən o vaxt bizə çox gözəl dəstək gəlib. Mən olmuşam düz Daşkəsənin Zibilən kəndində şəhid axtarışında olmuşam. Bəli, hər şey mən gözümlə görmüşəm. Füzulini, Ağdamı, faktlar var, sübutlar var, hər şeyi görürük. Biz görmüşük. İgid oğullarımıza bizim bu müraciətimiz, mitingi iştirak eləmək üçün, bizim mitinglərimizə lazımdır. Ancaq miting bizə lazımdır. Azərbaycanın ayrılmaz bir hissəsi, gözəl Dağlıq Qarabağımız, gözəl sərvətimiz, gözəl insanlarımız, gözəl şairlərimiz, yazıçılarımız, müğənnilərimiz, Dağlıq Qarabağda dedilər, at oynadılar, at oynadılar. Dağlıq Qarabağın dördağlı atları olub. Yəni, Dağlıq Qarabağ biz üçün ayrılmaz bir hissədir. O torpaq yeganə olaraq bizimdir. Biz Şirvanlıyıq. Ancaq ürəyimiz Dağlıq Qarabağda. Niyə? Biz tağlam götürdük Dağlıq Qarabağa. Mənim 28 yaşım var idi, mən bilmirdim ki, Şuşa haradadır, ya Kəlbədər haradadır, ya Ağdam haradadır, ya biz ancaq 88-ci il yox, 90-cı ildən biz tüm bölgələri Dağlıq Qarabağda gedən müharibə zonasında iştirak edib gördük. Dağlıq Qarabağın gözəl sərvətləri, gözəl insanları var. Ulu nənələrimiz var, ulu babalarımız var, tarixi şəxsiyyətlərimiz var bizim Dağlıq Qarabağda. Biz canımızı ona görə qurban veririk. Bizim Dağlıq Qarabağ, artıq Dağlıq Qarabağın sözü söhbəti deyənən deyil. Dağlıq Qarabağın o vaxtı söz söhbəti deyənəcək ki, biz bayrağımızı asacaq. Və bu günləri bizim bir neçə yerdən də sonra sabah olar, bilsin olar, yenə həmən formanı giyəcəyik, yenə Dağlıq Qarabağda deyənəcək. Yəni, torpaq bizimdir. Vətən bizimdir də. Ermənin deyir ki, Ermənin torpağı yoxdur. Ermənin kökü yoxdur. Erməni bilinmir şimdi. Ancaq Azərbaycanın kökü var. Azərbaycanın silinməyən əcdahaları var, oğulları var, babəklər var. Nəbilər var, Əmir Teymurlar var, İskəndərlər var, Qatır Məhmədlər var. Yəni, Dağlıq Qarabağ bizimdir. Bu gün də elə oğullar var Qarabağ bölgəsində. Attım və attım gedməyə hazırıq. Piyada gedəcək. Texnika ilə gedməyəcək. Biz Dağlıq Qarabağa piyada gedəcək. Necə imperiya gedib Berlində oturub piyada, 50 dərəcə marada, 50 qram arağı vırıb gedib oturub Berlində ki, Berlin mənimdir. Biz də piyada qodacaq. Ermənistanın kökü bizimdir, göbəqi bizimdir. Ermənistanın torpağı kökü yoxdur. İranla İraq 8 il müharibə aldı, deyəndir, 30 ildir. Oğullarımız gedib. Bizim oğullarımızın izi sorağı tapılmır. Dağlıq Qarabağda itən oğullarımız var.
Bu gün bizim analarımızın, bacılarımızın, gəlinlərimizin, babalarımızın, atalarımızın gözləri yoldadır. Ki, bəlkə də bu günləri itirilmiş oğullar çıxa. Hani o itirən oğullar? Harada da o itən oğullar? Sümmiqləri yoxdur, iligləri yoxdur. Bu gün onlar bizə qayıtmalıdır. Deyirik, torpaq uğrunda ölən varsa şəhiddir. Biz də şəhid istəyirik, biz də olaq şəhid. Biz də lazımdır şəhiddik. Biz də üç dəfə getdik, canımızı qoyduq. Bu gün də canımız verir, Dağlıq Qarabağdan sarı bir canımız verməyə bu gün hazırıq. Miting onun üçündür. Mitingi sevən oğullar gəlir, mitingə gələn oğullar Qarabağın azadlığını istəyir. Qarabağ odur. Bu günləri bizim Arabız quluyur. Eyvad Yahya oğlu. Arab özün nəyə görə şəhid eləyir? Arab Rusiyada özün şəhid eləyirdi. Araz özün şəhid elədi, 7 Rusiyada 25 il yenə Arazın ürəyi Azərbaycanda oldu. Oranın vətəndaşlığını qəbul etmədi. Gəldi ki, mənim öz torpağımı istəyirəm, öz torpağımı sevirəm. Öz torpağımdan sarı bu gün canımı verməyə hazıram. Bax, bu günləri bizim müsibətimiz budur. Yenə də mən öz təşəkkürümü bildirirəm Qarabağda. Qarabağa azadlıq mitingini təşkil edən şəxslərə öz təşəkkürümü bildirirəm. İndi bu barədə Qarabağa azadlıq birinci mitingdir. Mən belə bilirəm, belə hiss eləyirəm, belə başa düşürəm, bu mitinglər davam eləyəcək və kütləvi şəkildə, toplum şəkildə insanlarımız, yəni Qarabağ qaziləri, Qarabağ əlilləri, milli ordu qardaşları, Bozqurd qardaşları, Qarabağda iştirak edən canavar kimi qardaşlarımız, yenə gəlsinlər, yenə də orada Qarabağ cəmiyyətinin sədrləri, əlillər cəmiyyətinin sədrləri, onlar da təşkil eləsinlər, rayonlarda, regionlarda təşkil eləsinlər, çıxışlar aparsınlar, Qarabağ veteranların, qazilərin yıxsınlar, fikirlərin bildirsinlər. İndi bu Qarabağa azadlıq uğrunda indi həmişə deyirik, ən ağrıyan ürək yerimiz Qarabağdır. Ona görə də ki, bu təşəbbüsü biz saxlamamalıyıq. Gələcəkdə o birisi mitingi fikirləşib, yenə təyin olunsun, ondan sonra yenə də təbliğlər getsin, yenə də torpağımızı almayınca bəli, Akif bəy dediyi fikirlə mən çox gözəl razıyam, İskəndər bəyin də fikirləri ilə razıyam, orada çıxış edən bütün qardaşların fikirləri ilə razıyam ki, Allahın köməkliyi ilə Qarabağ bizimdir, Qarabağ bizim olacaq, Qarabağ torpağı azad olunmalıdır, qaçqın didərgin qardaşlarımız, ana-bacılarımız öz yurd-yuvalarına qayıtmalıdırlar. Biz toplum şəkildə çıxıb bütün dünyaya car çəkməliyik, fəryad eləməliyik ki, biz öz torpağımızı istəyirik, öz qaçqın didərginlərimizi öz yurd-yuvalarına qayıtmalarını istəyirik. Bu bizim bir nömrəli dərdimizdir və biz bunu həyata keçirmək üçün hər bir hansı yolla vətən uğrunda, torpaq uğrunda hazırdırız. Nə vaxtı, nə əmir verirlər, nə deyirlər, nə təşəbbüslər irəli sürürlər, biz də qəlblə sizi iləmək. Buyurun. Azərbaycanın bütün regionunda bizim cəmiyyət var. Yəni, veteranların cəmiyyəti, əlillərin cəmiyyəti, yəni sədrliyi var. Yəni, biz bütün Respublikanın regionlarına müraciət edirik ki, yəni bu günləri hər bir vətəndaş, hər bir milli ordunun əsgəri, yəni gedən olubsa, o formanı giyibsə, orada o əlil alıb, veteran alıb. O bilir ki, bu günləri biz veteranıq, əlilik, ancaq Dağlıq Qarabağın arazisi bütövlüyündə biz veteran olmuşuq, əlil olmuşuq. Biz ona görə deyirik ki, yəni torpaq hələ alınmıyor. Yəni, bu gündə bütün veteranlara, bütün əlillərə, bütün milli qəhrəmanlara, bütün kantuclara, ümumiyyətlə, Azərbaycanda Dağlıq Qarabağ bölgəsində hər bir vətəndaş öz əziyyətini çəkibsə, bir saat da olsa formalı giyib, o gülləni görübsə, o beşlikanı, qıratı, mıratı, tangı, manqı hamısını görüb, bizim müraciətimiz onlardır ki, yəni bu mitinglərdən niyə qorxudur, niyə çəkinirsin, miting nə isəndir, miting söz azadlıqdır, azad, müstəqil, azad insanlardır. Biz, yəni biz təqribat aparmırıq, dövlət, biz bu günləri buluşmuşuq, döyüşmüşük ki, bu Azərbaycanın ayrılmaz bir hissəsi Dağlıq Qarabağın, yəni Dağlıq Qarabağdan sarıb, alsın Məmmədov bizim yəni bütün təq olsun, yəni Azərbaycan sənə ürəyə, yəni İskəndər Həmidovun, yəni
ürəyi yanır. Ya bütün partiyaların bu buna qarşılaşacağı yanırsa, yəni ürəyi yanırsa, biz bu Dağlıq Qarabağ bitəvəli bitməlidir. Həll olmalıdır. Yəni Azərbaycanın da bütün bölgələrində, məktəblərində, bağçaları, vaqonlarında bu vətəndaşlarımız bu acınaqlı həyat tərzi niyə keçirməlidir? Nə səbəb var? Gül kimi onların orada villalar olub, sahələri, torpaqları olub, böyük göz zavodları olub, bin zavodları. Ona qədər görmüşük biz Dağlıq Qarabağda biz nə görməmişik? Dağlıq Qarabağda nə olmayıb? Dağlıq Qarabağda olan hər bir sərvət heç bir vətən regionda yoxdur. Bu günləri bütün Dağlıq Qarabağın ərazi bütövlüyü uğrunda döyüşən, vuruşan, forma giyən oğullara müraciətimiz. Qardaşlar, gəlin, dəstək olun. Bu, artıq Dağlıq Qarabağın söhbəti bağlanmalıdır da, belə olacaq da, belə nə vaxta qədər gedəcək? Biz nə istəyirik? Yatdığımız, durduğumuz, sözümüz, söhbətimiz ancaq Dağlıq Qarabağdır. Oturub, yol gedir, fikirləşir Dağlıq Qarabağ. Dağlıq Qarabağ bu bitməlidir da. 30 il Dağlıq Qarabağ erməni daşlağı. Erməni daşlaqları kimdir? Erməni kim olur? Axı bizim 50 milyonluq Azərbaycan xalqımız var. 50 milyon Azərbaycanda elə oğullarımız var. And olsun Allaha. Nə deyim, Azərbaycanda oğlu heç bir fəqt elə olimpiyada keçir, görür ki, ancaq Azərbaycanın bayrağı qalxır, idmancı, o cür idmansı oğullarımız var. O cür, məsələn, bizim mənəm deyər oğullarımız var. Son qoymaq, biz çıxış eləyirik ki, son qoyaq da Dağlıq Qarabağın sonu olacaq. Sonu da olmalıdır. Bəli. Yəni, bu mitinglərin ardı olsun, günləri təyin olunsun, yenə razılaşılmış miting olsun, hökumət tərəfindən də dəstək olunsun, deputatlarımız da dəstək versinlər. İstəyirlər, fikirləri var, torpağımızı azad eləmək istəyir. Biz də dəstək. İndi hər hansı bir yolla, hansı bir yol, hansı bir fikir birliyi, məsləhət olacaq, fikirlərində biz qəlbən razıyıq. Yəni, bu keçirilən mitingi gənədədir. Təşkil edən şəxsiyyətli şəxslərə öz təşəkkürümü bildirirəm. Qarşılarında baş əyirəm. Yəni, gələn xalqımdan, Qarabağ əlillərindən, qazilərindən, yəni, çox idilər orada, çox idilər. Yəni, elə öz dostlarımızdan 4-5-i ilə gördük, görüşdük. İndi Allahın köməkliyi ilə, indi yenə də miting təyin olar. Görüşərik. Bəli, görüşərik. Çünki bu birinci mitingimiz idi Qarabağ. Qarabağa azadlıq uğrunda. İndi Allahın köməkliyi ilə ikinci, üçüncü indi hara qədər gedər, nə məsləhət bilinər. İndi orada deyilən indi Akif Bəygilin şərtləri ilə indi hakimiyyət tərəfi də razılaşmalıdır. Çünki xalq, milli, bütün Azərbaycan öz torpağın geriyə istəyir. Geriyə istəyir ki, öz millətimizlə, anabacılarımızla Qarabağlılar da qayıtsınlar rahat öz evlərində, eşiklərində, öz yurtlarında yaşayışların davam eləsinlər. Məsəl üçün, yaşlılar var, indi öz vətənlərinə qayıtmaq istəyirlər, arzularla, 25 il həsrətlə yaşamaq olar. Öz torpağımızda, buradan bura biz gedib öz ölü ziyarətlərimizi ziyarət eləyə bilmirik. Nətər yəni, bu nətər olan şeydir. 25 il biz dözmüşük. Nəyə dözürük ki biz? İndən belə nəyə dözməliyik? Məqsəd nədir? Nəyə dözməliyik? Bəli, bizim səbir kəsamız tükənib. Bəli, qalxmalıyıq, toplumla qalxmalıyıq. Beləncək bu mitinglərə təşkil edən qardaşlara biz dəstək Qarabağ qaziləri, Qarabağ əlilləri, Amon qardaşları, Bozqurd qardaşları, Qarabağlılar, əzizlərim, biz həməşə sizi ilə olmuşuq, gənə də sizi ilə, sizi dəstəkləyirik, biz də istəyirik ki, öz yurduza, el üzə, obuza qaydasınız. Yəni, bu obşizitillərdə yaşamaq bəsdir, belə də şey olar, insan nə qədər obşizitildə yaşayar, insan nə qədər balinisədə yaşayar. Bizim də ürəyimiz ağrıyır, indi orada da Qarabağda olan müharibə vaxtında əziyyətlər, veriblər bizlərə. Bizim namus, qeyriyyət məsələsidir bu. Biz axır əvvəl bu söhbəti təmizləyib, axır əvvəl öz yurdumuza qayıtmalıyıq. Uje mümkündür. Uje ne Rus demişsə, ne kuda. Uje period. Uje başlamışıq. Biz bu başlancıqca da davam elətdirməliyik. Yenə müraciət olunur ki, günü təyin olunar. Yenə də toplum şəkildə çıxmalıyıq. Məsəl üçün, indi 10 min ilsə, gələn səfəri 20 min, 30 min, 50 min,
çıxmalı yox. Bütün dünya da görsün ki, biz həqiqətən də öz torpağımızı istəyirik. Belə Qarabağlılar, gəlin qardaşlar, gəlin. Gəlin, çox gəlin. Ki bildirəyin, göstərəyin. Bəli, göstərəyin, bildirəyin ki, torpaq bizimdir. Məsələn, vətənə qayıtmaq istəyirik. Nə qədər obşitlərdə yaşamaq olar. Nə qədər balnisalarda yaşamaq olar. Bütün bu günləri mən elə fikirləşirəm ki, bizim Azərbaycan xalqından gözəl xalq yoxdur. Çox gözəl xalq var. Sürfəmiz atıq, namusumuz, qeyrətimiz, əqidəmiz, mənliyimiz. Mən bütün Azərbaycan xalqının qarşısında baş əyirəm. Allah öz xalqıma minnətdarım. Xalqımızın tarixi yoxdur. Xalqımız gözəldir. Ancaq Dağlıq Qarabağ arasında çox gözəl bizim musiqicilərimiz, şairlərimiz, yenə mən deyirəm, yəni artıq 1 milyonun elə fikirləşirəm ki, yardı Azərbaycanın lazımlı bölgələrində, regionlarında yüksək vəzifədədir. Axı torpaq onlarındır. Dağlıq Qarabağ onlarındır. Onlar orada doğulub, orada böyüyüb, boşa-boşa çatıb. Biz də Şirvanda böyümüşüb, boyu başa çatmışıq. Ancaq bizi artıq Dağlıq Qarabağ gözümüzü açdı. Doğrudan da Dağlıq Qarabağın naz neməti var, böyük sərvətləri var, böyük ərazisi var, 20%. 20% bu günləri fikirləşir ki, erməni daşnaqlarının ayağının altındadır. İnsanlarımız var, 30 min bizim plenlərimiz var orada. Hara gedib çıxa bilərik, bununla biz hara gedib çıxa bilərik. Bütün dünya bizə baxır. Bütün dünya bizə baxır. Gözəl xalq, gözəl Azərbaycan milləti. Bəli, Azərbaycan gözəl xalqdır. Bugün Azərbaycana son sözümüzdə yayın edə müraciətimizi deyək. Bəli, son sözümüzü deyək ki, çox razıyıq keçirilən mitingdən. Mitingi təşkil edən qardaşlara da öz minnətdarlığımızı bildiririk. Biz belə fikirləşirik ki, ikinci-üçüncü mitinglərdə millətimiz çox gələcək. Xahiş edirəm Bakı kəndlərindən, bütün rayonlardan, rayonlarda iştirak edən, rayonlarda Qarabağ cəmiyyətinin sədrlərindən, Qarabağ əlillər cəmiyyətinin sədrlərindən xahiş edirik ki, bu mitingə dəstək olsunlar. Dəstək olsunlar. Qardaş, bu miting bizim xalqımızın mitingidir. Bu miting Qarabağ torpağının azadlıq mitingidir. Bu miting bizim namus qeyriyyətimizin həll olunma mitingidir. Çünki bizim namusu qeyriyyətimizi tapdalayıblar. Belə deyiriksə, anamızın anasıdır vətən. Torpaq anamızın anasıdır. Bəli, anamızın anasıdır. Ayağının altındadır. Bizim orada qəbrəstanlıqlarımız var. İndi bizim qəbrəstanlıqlarımızda erməni dığalarının heyvanları otlayır. Belə şey olar. Erməni dığası xaricdə durub ağzına gələni danışır ki, Qarabağı biz Azərbaycana bir də verməyəcəyik. Nə ixtiyarla onlar o sözü deyə bilərlər? Biz nə tər ağzımıza su alıb otura bilərik? Biz nə tər dillənməyə bilərik? Bizim də özümüzü toplamalıyıq, meydanlara çıxmalıyıq, mitinglərə gəlməliyik, dərdimizi deməliyik, dünyaya car çəkməliyik, hansı məsləhətlə bilinərsə, hansı fikirlə bilinərsə Qarabağa getmək, təhrib biz Qarabağlıların yanındayız. Bu Qarabağ torpağı tək Qarabağlıların dərdidir. Bu bütün bütün Azərbaycanlıların dərdidir. Tək Qarabağlıların boynuna yıxmaq lazımdır. Onsuz da onlar 25 ildə əziyyətlə yaşayırlar. Bir də Qarabağlıların imkanlarından xahiş edirəm. Onlar da bu mitinglərə gəlsinlər. Sizə dünənləri orada tanıdıqlarım var, adlarını çəkmək istəmirəm. Yəni, mitingdə gəzdik, o tərəfdən, bu tərəfdən gəzdik, məsəl üçün, rastlaşdıq, gənədə qardaşlardan rastlaşmaq istəyirik, Qarabağ qazı dostlarımızı görmək istəyərdik, yəni çiğin-çiğinə diyanmaq istəyərdik, gənədə olacaq Allahın köməkliyinə, Allahın köməkliyinə, Allahın səbirinə, Qarabağ torpağı bizim, öz namus, qeyriyyət məsələmizi özümüz həll eləməliyik, kənardan gəlib bizə kömək eləməyəcək. Ona görə də millətimiz qalxmalıdır əyağa. Millətimiz başım sirkəliyib ayılmalıdır. Biz nə qədər dözməliyik?
nə qədər obşitillərdə yaşamalıyıq, nə qədər vaqonlarda yaşamalıyıq. Bəli, mənim millətimdir. Bir Şirvanda obşitillə yaşayır, dostlarım da var mən, Füzulidən. 10.000, 10.000 Şirvanda qaçqın var. 25 il elənçi obşitillə yaşamaq olar. Xeyr, bəsdürün, biz də istəyirik ki, bəli, bizim millətimiz öz yurd yuvalarına qayıtsınlar. Rahatlıq olsun, torpağımız azad olsun. Ona görə də bu keçirilən Qarabağa azadlıq mitinginə mən qəlbən razıyam. 10.000, 12.000 idi, 15.000 idi gəlmişdi. Allah canların sağ eləsin. Allah onların gələnlərin gələn ayaqları var olsun. Var olsun. Onların onlarda olan qəriyyətə qurban olum. Torpağı sevən oğullar bəli, gəlir. İstəyirik gənə çox gəlsin. Gənə çox gəlsin. 50.000, 60.000, 70.000, 100.000. 1 milyonu qaçqını olan 10.000 gəlməlidir. Durub mən demirəm Qarabağlılar, sizə Qarabağ lazım deyil. Mən o sözü demərəm də. Ancaq ikinci, üçüncü mitingdə mən inanıram ki, millətimiz çox gələcək. Şirvandan gəlirsə söz də gəlin. Çox gələcək millətimiz. Millətimizin dərdidir, millətimizin səridir. Bu Qarabağ torpağını azad eləyək, azadlığa çıxaq. Bizim də alnımız açıq olsun ki, öz namus qeyriyyətimizi təmizlədik, öz ləkəmizi təmizlədik. Orada hamı bilir, bu gizlin söhbət deyir ki, bizim ana bacılarımızın başına nələr gətiriblər orada. İndiyə qədər orada bizim girovda bizim insanlar var. Azad eləməli, təsəvvür eləyin, hər cahıl təsəvvür eləsin ki, mənim şəxsi bacım ermənidə girov əsirdədir. Bütün millətin, bütün Azərbaycan xalqı, qeyriyyətdə oğlanlar, qurban olum qeyriyyətdə üzər bu nöqtəyə nəzərdən təsəvvür edir. Ki, orada bizim nə qədər əsirlərimiz var. Onların hamısı bizim ana bacılarımızdır, qardaşlarımızdır. Azad eləməliyik. Nəyə susuruq biz? Nəyə susuruq biz? Nəyə dillənməməliyik biz? Nəyə dərdimizi deməməliyik biz? Demişik, Allahın köməkli ilə başlamışıq. İyi, bu başlamaqla da biz davam eləməliyik. Davam eləməliyik da axıra qədər, da Qarabağ torpağımızı azad eləyənə qədər. Davam eləməliyik, dayanmamalıyıq, xahiş edirəm. İkinci, üçüncü mitinglərin günləri təyin olunsun. Yenə orqanizovat eləsinlər. Yenə öz təşəkkürlüyümü bildirirəm. Yenə də öz təbliğimizi aparacaq, insanlar çox gəlsinlər. Bu bizim qaçqın, didərcin millətimiz, öz yurd yuvalarına qayıtsınlar. Azərbaycanın namus qeyriyyət məsələsi həll olunsun. Öz torpağımızı geriyə qaytaraq biz. Çünki bu qaydacaq. Olmaz belənçi. 25 il bu cür zülümlə, zillətlə yaşamaq olar obşitillərdə. Olmaz. Yəni, yenə təşəkkür edirəm bu mitingi təşkil edən qardaşlarımıza. Yenə də Allahın köməkliyi ilə İkinci mitingin günü təyin olar. Biz də yenə təbliğimizi aparacaq. Qarabağ rayonlarda əlillər, veteranlar cəmiyyətinin sədrlərinə müraciət eləyirəm. Mən sizləri də rayondan gələn qardaşlar görmək istəyirəm. Meydanda görmək istəyirəm. Meydandır. Meydan bizimdir. Qarabağ bizimdir. Torpaq bizimdir. Xalqımızı qaytarmalıyıq öz yurtlarına, yuvalarına. Artıq bilirik ki, Şirvanın 80.000 əhalisi var. 80.000 əhalisinin sayısız hesabsız şəhidi var. Bunu yəni bizim şəhidlər hamısı Dağlıq Qarabağda canından keçib. Düzdür, elədir də. Ancaq bu günləri biz Dağlıq Qarabağda bu gün bu bayramlı qəsəbəsində elə aşağı bizim 8 dənə şəhidimiz var. Biz fəxr edirik. Şəhidimiz var. Şirvanın sayısız hesabsız şəhidi var. Bu gündə Dağlıq Qarabağda Ermənistana hücum eləsək, 3 ur qədər də şəhid verməyə hazırıq. Yəni bizim qeyrətimiz, nazımız, əyilməyən boynumuz var, başımız var, qolumuz var. Şirüyləri oğullarımız var, deyə yanımda oturaq. Birimiz 8 dənə erməni şaqqalayarıq. Anın olsun Allah'a. Baxın bizə. Mən ona görə bütün
Şirvandan da danışıram. Bütün Azərbaycandan da danışmağa qeyrətim çatır, cəsarətim çatır, kişiliyim çatır mənim. Bizi susdura bilməz seçəcəz. Biz susmayan biz igidləri, oğullarıq. Biz torpağımızı istəyirik. Dağlıq Qarabağımızın namusun qeyrətini istəyirik. O namus qeyrət də bizimdir. Nə sən anondur, mən ofşidir, bu ana bazı bizim ofşidir. Biz ofşiyə gəlirik, katola gəlirik. Torpaq bizimdir. Ermənin oturduğu torpaq bizimdir. Mən bu cəsarətlə deyirəm. Və oturacaqla. Bayramqız da düz Ermənistanın o naziri deyirəm. İndiki prezidenti deyirəm. And olsun Allah bizi o tutmağa qadırıq və oturacaqla. Allah korusun. Oturacaqla. Bu mitingi təşkil edən oğulların şəxsən qeyrətinə, əqidəsinə, namusuna qurban olur. Var. Azərbaycanda ələ dik duran oğullarımız var. Oğulları heç də əyə bilməyəcək. Yəni, onlar vətənpərvər oğullardır. Deyir, İskəndər Həmidov kimi oğullardır. Deyir, Asım Əhməd kimi oğullardır. Deyir, bu, yəni, mitingdə bir şey, necə oğullar görürük. Yəni, qabaqda gedənlər varsa, onların dalıca biz gedəcək. Onlar nə istəyir? Onlar torpaq istəyir. Onlar artıq, mənim Araz qardaşım, mənim yoldaşım, yəni, Pagun yoldaşım, əskər yoldaşım, mən milli ordayım, daxil qoşuna dəmi, bu günlər 25 ildir, 30 il. 30 il, 88-ci il, bu da 2018-ci il. Tüm Dağlıq Qarabağ söhbəti hələ gedir. Bu Dağlıq Qarabağ söhbəti nə qədər gedəcək? Qarmayacaq. Bugün Dağlıq Qarabağ söhbəti eləməyə bir artıq məqam gəlib çatıb. Məqamlı yox. Əmir gözləyiriz. Əmir də veriləcək. Mənim bir dənə bu qulağım var, bu bəstəsinə eşitmir, görmür. Tam bu pirlusu pirlusu, ağdamış yap qulağında qancı calmışam. Deyir daha belimdən, qulağımdan. Düz gedəcəm, piyada gedəcəm. Pexotası gəlmir, artırıya gəlmir, tangı gəlir, tangın sınarədə düşmüşəm bu dəfə. Ağdamış şah qulağında, milyonçu qasım qarşıda başqa yerində. Həmən oğulam da. Qorxuram güllədən. Nəyə qorxuram? Üç il geymişəm də. 2 il 6 ay Tayqan meşələrində, 3 ildə Dağlıq Qarabağ. Bəs dur, yox bəs dur. Bu torpaq bizimdir, Azərbaycanın azadlığında gedəcək. İrəli, 58 yaşım var. 58 ildə elə bundan sonra gedməyə gücüm çatır. Oğlum hələ sınmır. Boynumu sınmır. Hələ şükür Allah yaxşıyam. Ancaq erimənin əzizləyə dayanmağa hazıram. And olsun Allaha, əmir gözləyirik. Rəhbərlikdən, müdafiə nazirindən. Qabaqda biz gedəcək. Dalda bizim az yaşlı əsgərlərimiz olacaq. O namus ki, torpaq ki, danışırıq, torpaq namus. Bələ, Azərbaycanın əyilməyən namusu qeyrəti var. Əyilməyən namusu qeyrəti var. Qılıncdan dönmüyor. Elə deyil, əlinin qızından, qılıncından o da biz. Bizi nəyə bilər? Bizi heç nəyə bilmir, nəyə bilmir. Yaşamışıq, görmüşük, yaşayacaq da görəcək də. Qarabağ bizəndir. Bütün cəhpa boyu, bütün region boyu, bütün regionda bütün əlillərə mən də müraciət edirəm. Var, es ağzı Sabrabad, ağzı hara mənamısı, mənlə döst, neftara səhlən, kürdəmir, imişdi, belə, hamısı mənlə olub, Qarabağda olublar. Mən tanımayan yoxdur. Nizami Gəncəvinin böründə yalan olmasın, 8000, 10000 şəkillərim də durur, çəkiliş də var. Say yox, hesay yox, milli ordunun əsgəri var idi. Tanımırlar, tanıyırlar. Əyilməyəcək. Dik dayanıb ermənin üstünə dik də gedəcək. Allah qoysun. Öz təşəkkürlüyümüzü bildiririk yenə də. Baxdığınıza görə, qulaq astığınıza görə çox sağ oluruz. Yenə də biz arzulayırıq ki, bu mitinglər davam olunsun.